Koca aşçılar və Python sevərlər, salam necəsiniz? Python sevərlərdən biri mənəm. Amma bir şey vurğulayım ki, nədənsə Python'ı getdilər, ancaq və ancaq data analitika ilə və data science ilə bağladılar. Deyir, data analitika deyəndə Python, Python deyəndə data analitika gəlir ağla. Amma elə deyil, nədənsə çoxsa yazır ki, mən Python'ı filan-filan şeylərə görə öyrənmək istəyirəm. Əslində, yenə deyəm, Python daha harada yoxdur. Python hər yerdə var, web dünyasında var, qrafikada var, cyber security də var, data science də var, hər yerdə var. Amma bu demək deyil ki, cyber security dediksə Python'dır. Xeyr, data analitika dediksə Python'dır. Xeyr, Python tool'dur, vasitədir. Yəni, mən istəyirəm ki, biləsiniz, data science bir tərəfə, Python bir tərəfə. Yəni, Python'ı bildin, data science'ı bildin demək deyil. Data science başqa bir şeydir. Orada riyaziyyatından tutmuş, nə bilim, ehtimal nəzəriyyəsinə kimi, düsturlara kimi, formullara kimi, nə bilim, əməllərə kimi, standartlara kimi, hər şey var da, yəni bir mənalı olaraq. Yəni, nəyə baxılmalıdır, faiz etibarı var və s. və ilaxır. Bunların özəyində durur çox böyük bir riyazi və statistik biliklər. Sadəcə deyirsən ki, bunların hamısını öyrənəndən sonra bunu daha çox hesablamaq, daha çox ərsəyə gətirib proqramlaşdırmaq nə ilə olar? Hə, Python-la eləmək olar da, amma buna eksəyini deyil. Siz Python-ı öyrənmək üçün gəlmişsinizsə, bu Python-ı öyrənməlisiniz. Data analitika, data science-a gəlmişsinizsə və yaxud machine learning, artificial intelligence, AI, ML və AI deyirik. Baxın, bunların özünü, varlığını bilib Python-a gəlmək lazımdır. Çünki Python elə bir şeydir ki, siz data science üçün Python öyrənəcəksinizsə, siz demək olar ki, 3-4 bir şeyi öyrənəcəksiniz, 3-4 dənə belə bir məqamı öyrənəcəksiniz və deyəcəksiniz ki, və salam, mən Python da biləm, analitikanı da biləm. Bu o deyil. Baxın, nə deyəm, bu o deyil. Bir neçəsi deyir ki, data analitika öyrənəcəm də, mən Python o qədər dərin bilməm əliyəm ki, nəyimə lazımdır deyən kəslər var, məni öldürən. Yəni, bu belə formalaşmır. Python'ı yarımçıq biləcəm deyə bir şey yoxdur. Aydındır mı? Yəni, bunu yatan bilirsən, çünki OOP-sinə kimi gəlməlisən, datanı götürdün, neyinəyəcəksən, hansı formatda da saxlayacaqsan, məqsədin nə idi, eyni zamanda qrafa yönələcəksənsə, onu öyrənməlisən, modullar nədir, necə tətbiq olunur, modulların varlığında OOP necə yaşayır, elə bir şeylər var ki, sonra bilərəm deyil, əsla deyil. Ona görə də biz necədir? Python-ı tam öyrənirsiniz, tam başa düşürsünüz və yolunuz data science-a buyurun. Ən azı ora gedəndə oradan sizə göstərilən metodlar, üslublar, riyazi formulalar, nə bilim, hər hansı bir çıxış yolları, ehtimalı, əmsalı nədir, filan, beş məkan bunları biləndə hesablamağa ehtiyac gələcək Python-a və yaxud da ki, bunların hamısını reallaşdırmaq gələcək Python-a. Amma Python-a gələcək o zaman siz rahat ola bilərsiniz. Python-ı daha bilirsiniz. Yəni, ona görə çox xahiş edirəm. Bu mövzunu ona görə açıram ki, bir neçəsi data analitika dedirsə Python deyir və mövzunu bağlayırsə Python biz necə deyir? Xırda. Biraz. Bu o deyil, ha? Belə olmur. Məsələn, Python-ı öyrənirsən, onu gedirəm, əgər bir nəyinsə developer olmaq istəyirsə, fərqi yoxdur, bu proqramlaşdırmadır, data science-dir və s. və ilaxır, fərqi yoxdur. Bir şey bilməyəcəksən, sən ən azı 2-3 şey bilməlisən, ən azı, ha, ən azı. Və data science-ə gəlsənsə, sonu onsuz da verilənlər bazasına da qarışır. Sən verilənlər bazasını da gözəl bilməlisən, bir mənalı olaraq. Bir yox bir neçəsini, proqramlaşdırmanın bilməlisən, bir yox bir neçəsini. Və riyaziyyatda özünü yaxşı tanımalısın. Çünki bu, biraz ali riyaziyyata baxacaq sözü gedən data science, data analytics, statistics. Bunlar hamısı elə belə deyil və mən sizi nəyə dəvət edirəm? Python-ı öyrənmək istəyirsinizsə və yolunuz oradırsa, ən belə, belə deyək, data science yönümlü bir yol almaq istəyirsinizsə, Python-ınız həqiqətən də çox yaxşı olmalıdır. Mükəmmələ doğru olsa bu Python biliyi nə gözəl, amma ən azı çox yaxşı olmalıdır. Daha sual verməməlisiniz ki, ayda bu nətə yazım, nə yazım? Bu misal mənə verilib, heç orada Python nə məqsədlə yazıla bilməm. Neçəsi Python kodunu kopyalayır, tətbiq edir, bir xəbərdir. Mən tanıdığım dost tanış var ki, yəni şəxsən özümün dostu deyil, amma işlərimiz elə gəlib ki, kəsişib. Deməli, dost tanış var ki,
Cyber Security'leri çok maraqlı avtomatizasiya eləməlidir. Doğrudan da bunsuz mümkün deyil. O kimsə bir dəfə yaxşı Python kodu yazıb, çox yaxşı Python kodu yazıb və onu daha kimlər istifadə eləmir, ilahi, da bu olub standart. Amillə, bu kod bir neçə dəfə, bir neçə kəs tərəfindən yazılmalıdır. O cyber security-də o başqa məsələyə görə bunu avtomatlaşdırıb. Səndə başqadır. Amma sən desən deyən burdan bir qismini ya yandırır, ya söndürür, comment eləyir, yaşadır da özündə. Bu o deyil. Bu da o deyil. Çox xahiş edirəm. Python bilmək gözəl bir şeydir. Sahə nə olur olsun, əgər sonu gəlib Python-a bağlı olacaqsa. Ona görə də Python-ın özü, xahiş edirəm, heç bir sahələrlə bərabər tutulmasın. O sahələrdə Python var deyə gözəl səviyyədə öyrənilsin və istədiyiniz IT sahələrin, IT-nin qollarına rahat keçid alın. Amma Python-ı gözəl bilin. Ona görə deyirəm ki, ey Python sevənlər, ey Python-la yararlanmaq istəyənlər, Python-ı gözəl bilin. Onda Data Science, ML, AI, Cyber Security, hətta qraflar, hamısı sizindir. Python-ı gözəl bilsən.